Bir daha salam. Həmkarım Əsmərin də vurğuladığı kimi biz verişi davam edirik və qeyd eləmək istəyirəm ki, söhbət bəli, İranda bugün Azərbaycan səfirliyinə qarşı törədilən terror aktından gedir. Biz bir qədər öncə danışırdıq, fikrimiz yarımçıq qalmışdı xəbərlərə görə. Biz Sayman Aruzla davam edəcəyik. Sayman bəy, yekunlaşdırmaq istəyərdim o fikrimizi də ki, biz bir qədər öncə danışdıq. Bəli, biz İrandan gələn təhlükəni hər zaman gözləməliyik. İran rejimindən vurğuluyurduq bir qədər öncə də. Amma orada bizim vurğuladığımız məqam nə idi? Azərbaycanlılarımız güclənməlidir və biz onların da güclü olması ilə orada olan təhlükənin qarşısını almağa bacarmalıyıq. Nəzərə alın ki, baş verən hadisə Tehrandadır, olubdur. Yəni hadisə Tehranda baş veribdir. Tehran da Azərbaycan torpağıdır. Tehranda 8 milyon Azərbaycanlı yaşayır. Yəni sözüm budur ki, bütün bu hadisələrin hamısı tarixi Azərbaycan torpaqlarında baş verir. Özə kimin huzurunda? İl Azərbaycanlıların çoxunluğun təşkil edən bir şəhərlərdə və onların huzurunda. Yəni sözüm budur ki, biz mütləq şəkildə Azərbaycanlılarla, xüsusilə də cənublu soydaşlarımızla ciddi şəkildə kontaktları mütləq şəkildə bərpa eləməliyik və o sistemi gücləndirməliyik. Nəzərə alın ki, İran doğrudan da terror dövlətidir. Və bugün Mühsin Rizayidir, Əli Əkbər vilayətidir və digərləridir. Onların hamısı terror hadisələrində günahkar bilinərək beynəlxalq axtarışa veriliblər. Yəni onlar heç bir terror hadisəsindən, terror aktından nə çəkinməyiblər, nə də heç vaxt boyunlarını almayıblar. Bilirsiniz, İranda belə bir qanun var. Deyir ki, bir başqa cür düşünərlər, bir başqa cür danışarlar, bir başqa sənədə imza atarlar, bir başqa iş görərlər. Yəni tam qaranlıq bir terror dövlətidir. Ona görə də mütləq şəkildə biz bir neçə tərəfdən özümüzün o müdafiə sistemimizi qurmalıyıq. Onun bir tərəfi də təbii olaraq öz cəmiyyətimizlə, orada olan soydaşlarımızla işin tam sistemli şəkildə qurulmasıdır. Təbii ki, diplomatik və siyasi korpusda da əslində bu terror da onu göstərir ki, bizim qələbəmiz kifayət qədər olubdur. Əslində diplomatik korpuslarda, müzakirə masalarında sözünü deyə bilməyən, məntiqli bir şəkildə addımlar ata bilməyən və haqlı tərəfdə, haqlı mövqədə olmayanlar necə eləyərlər? Sadəcə terrorla, cinayətlərlə və müəyyən cığallarla özlərini, belə deyim ki, göstərməyə çalışırlar. Azərbaycan hüquqi bir dövlətdir, dünyəvi dəyərlərə sadiq olan bir dövlətdir. Demokratik bir cəmiyyəti, sivil bir cəmiyyəti formalaşdırır. Bütün dünyaya da sülhü, əmnəmanlığı mesaj kimi verir. Beynəlxalq arenada multikulturalizm kimi dəyərlərlə çıxış edir. Yəni, biz görünür ki, terror dəstələrinin ortasında dünyaya doğan bir günəşik. Təbii ki, bu dünyaya doğan günəşin də istəməyənləri var və çox təəssüf edirəm ki, o istəməyənlər də böyük bir tarixi oyunlarla elə bizim torpaqlarımıza gəliblər, orada özlərinə dırnaq arası yurtlar, qruplar. Ancaq əmin olun ki, mən əminliklə deyirəm ki, bütün tarixi həqiqətləri əsaslanaraq, nəzərə alaraq biz təhcə Cənab Prezidentin də söylədiyi kimi Qarabağda deyil, bütün tarix torpaqlarımızda öz möhtəşəm üçrəngli bayrağımızı mütləq şəkildə qaldıracaq və həqiqətlərimizi də elə oradan müdafiə eləməyə başlayacaq. İnşallah. Davam edək istəyirəm politolog Sədrəddin Soltandan. İranın terror dövləti olduğundan danışırıq, terror yuvası olduğundan danışırıq və bugün zaman zaman biz həmişə görürdük. Qələbə çalırdıq, inkişaf eləyirik, yenə də proseslər gedir, bir qədər öncə də vurğuladım. İran açıq göstərmədən müəyyən formada Ermənistana dəstək verirdi, Azərbaycana sözdə dəstəyini göstərirdi, əməl başqaydı. Bu dəfə açıq göstəriş var ortada. Heç nədən çəkinmədən, deyə belə deyə də tarana gedirlər. Bu, içinin xislətinin üzə çıxmasıdır, nümayişidir. Bir qədər öncə o sualı vermişdim, istərim sizdən də bilim. Bizi bundan sonraki dönəmdə bu cür açıq şəkildə korpusa hücum eləyən, diplomatik korpusa hücum eləyən, hər şeyi gözə alan o İran rejimindən daha hansı təhlükələri gözləyək? İran-Azərbaycan münasibətlərində İran mənfi saldonla işləyir, belə deyim. Ümumiyyətlə, bütün məsələlərdə təhlükəsi problemi yaradır, sonra özünü o problemi həll edən kimi göstərir. Azərbaycanla təhlükəsizlik məsələsində də belədir, müharibə məsələsində də, beynəlxalq siyasətdə də. Məsələn, tutaq ki, İranın atom nüvə proqramı məsələsində də vəziyyət bu şəkildədir. Və ona görə Donald Trump Amerikanı əhatəli razılaşma sənədindən çıxdı, çünki İran yalan danışırdı. Azərbaycanla münasibətdə deyilədi, dediyiniz kimi Ermənistana özün əməli şəkildə təqdim edir, Azərbaycan isə söz deyir.
İran-Azərbaycan münasibətlərində bu məsələ daim olubdur. Yəni, hakimiyyətdə kimin olmasının asılı məqləb, Cumhuriyyət dövründə də oxşar hadisələr baş veribdir. Nədir? İran Azərbaycanı niyə sevmir? Bax, əsas məsələ budur. İran Azərbaycanı ona görə sevmir ki, Sayman bəyin də bayaq dediyi kimi, Güney Azərbaycan türkünün milli haqqı məsələsi var. Güney Azərbaycan türkünün milli haqqının təmin olunması məsələsi var. Güney Azərbaycan Respublikası, Azərbaycan Cumhuriyyəti, İrandakı Azərbaycan türkü üçün və oradakı başqa fars olmayan hərəkatlar üçün bir örnəkdir. Xatirizdədirsə, Ərəb inqilabı, Ərəb baharı zamanı Türkiyə bir model olaraq təqdim olunurdu Ərəb dünyasına. Bugün Azərbaycan Cumhuriyyəti, yəni dini, təriqəti, dünyəviliyi özündə cəmləşdirib, demokratik inkişaf yolunu tutan, qərbə inteqrasiya, dünyaya açıq bir dövlət sisteminə keçən bir dövlət, dünya dövləti İrana bir örnək olur. Niyə? Çünki Azərbaycan həm də şiədir. Deməli, İranda da. Yəni, şiə olmaqla demokratik olmaq olar. Yəni, bunu İran cəmiyyətinə, xüsusilə Güney Azərbaycan türkünə örnək olur və İran bunu qısqanır. İran kim vasitəsindən bura təzik edir? Ermənistan vasitəsindən. Ermənistanla İranın Azərbaycana, Türkiyə münasibətlərində ortaqlığı var. Deməli, perspektiv Azərbaycana münasibətdə bu istiqamətdə olacaq. İran Ermənistana dəstəkləməkdə, istər maddi, istər mənəvi, istər hərbi və s. bütün formalarda dəstəkləməkdən əl çəkməyəcək. Çünki bu, onun Azərbaycana qarşı istifadə elədiyi silahdır. Başqa, İran Güney Azərbaycan türkünün milli haqqını verməyəcək. Azərbaycan prezidenti və Azərbaycan cəmiyyəti davamlı surətdə bəyan edir ki, İranda 30 milyondan çox Azərbaycan türkünün milli haqqı tapdanır, öz dilində bir sinif məktəbi belə yoxdur. Deməli, nə Azərbaycan türkü bu məsələdə geri çəkilməyəcək, nə də İran Azərbaycan türkünün milli haqqının təmin olunmasında bu məsələyi yol edəcək. Bu istiqamətlərdə də problem olacaq. Digər tərəfdən, Azərbaycanla Ermənistan arasında sərhəd məsələsi. Sərhəd həll olmayıb, İran isə Azərbaycan 21-ci ilə qədər Azərbaycan ərazisi olan Qafanda baş konsulluğu açıb. Yəni, Azərbaycan SSR-in tərkibinə girəndə Qafan Azərbaycanın ərazisi idi. Bəli. Və İran sərhədlər müəyyən olunmayan iki dövlətin arasında bir baş konsulluğu açmaqla münaqişənin perspektiv növrəsini qoyur. Deməli, İran perspektivdə İran, Ermənistan, Azərbaycan normallaşma prosesinə problem yaradacaq. Bu da bir tərəf. Zəngəzur dəhlizinin açılması. Zəngəzur dəhlizinin açılması Türkiyənin, hətta Balkan ölkələrinin belə Orta Asiya, Çinə, Hindistana qədər getməsinə imkan yaradır. İran isə bunu qısqanclıqla qarşılayır. İranın hədəfi Ermənistan ərazisindən Gürcüstana və Qara dənizindən Avropaya çıxış bir xətti açmaqdır. Bundan Azərbaycanın Zəngəzur dəhlizini özünün nəzərdə tutduğu ideyası kimi nəzərdə tutduğu məsələyə alternativ olaraq görür. Ona görə də Zəngəzuru açılmasına, Zəngəzurun reallaşmasına mane olur və bunun üçün hətta Ermənistana da müxtəlif paslar ötürür. Digər tərəfdən Türkiyə Zəngəzur dəhlizi açılırsa, Türkiyə ilə Azərbaycan münasibətləri, əlaqələri genişlənir, güclənir. Bu, regionda iki türk dövlətinin güclənməsi deməkdir. Bu isə İran hakimiyyətini zəif salır. Zəif düşən Güney Azərbaycan türkü deyil, zəif düşən İran cəmiyyəti deyil, zəif düşən İran mərkəzli fars düşüncə sistemidir. İran mərkəzli fars düşüncə sisteminin əsası da Rıza Şah Pəhləvinin vaxtında qoyulub paniranizmdir. Yəni, zəif düşən paniranizmdir. Paniranizmin zəif düşməsi İranın çöküşüdür. Yeni ideya yoxdur İranı saxlayacaq, yeni ideya yoxdur. İran müxtəlif Ermənistan məsələsi ilə, müxtəlif bu tip təziklərlə manipulyasiya etməklə Azərbaycanı zəif salıb, özündən asılı vəziyyətə düşmək, regiondakı layihələrin gecikməsinə, reallaşmasına problem yaratmaq istəyir, yaxud riskli olmasını təqdim eləmək istəyir dünyaya. Perspektivdə Azərbaycanla İran arasında heç şübhəsiz yenidən danışıqlar başlayacaq. Yəni, məsələn,
2 gün öncə Azərbaycan və İran Xarici İşlər Nazirləri Daşkənddə görüş keçirdilər. İranın Xarici İşlər Naziri açıqlama verdi ki, Azərbaycan ərazi bütövlüyünü tanıyıblar və bundan sonra da tanıyacaqlar və s. Ondan əvvəlki gün isə prezidentin köməkçisi Hikmət Hacıyevlə İran səfiri Musevinin görüşü oldu. Yenə də və bir sıra, yəni bu demək ki, müxtəlif səviyyələrdə diplomatik danışıqlar davam edirdi. Amma bugünkü gün baş verən hadisə diplomatik sahiyə də öz mənfi təsirini göstərdi. Azərbaycanın diplomatik missiyasına terror aktı törədildi. Və bu perspektivdə diplomatik sahədə də müəyyən axsamaların, ləngimələrin baş verməsinə səbəb oldu. İran diplomatik missiyaların fəaliyyət göstərdiyi etibarsız ölkə olur. İran Viyana konvensiyasında diplomatların fəaliyyəti ilə bağlı konvensiyanı pozur. İran beynəlxalq münasibətləri, beynəlxalq hüquq normalarını pozan bir dövlət olur. Bu normaları da pozan kim olur? Terrorçu təşkilat olur. Necə ki, İranın əsas hərbi qüvvəsi, Sipah, terrorçu təşkilat kimi tanınmaqdadır. Mən ümid edirəm ki, yaxın dövrdə Sipah terrorçu təşkilat kimi Avropa İttifaqı tərəfindən tanınacaq. Ola bilsin, Azərbaycan tərəfi də bu məsələyə öz münasibətini bildirə. Azərbaycan artıq diplomatlarını İrandan çox doğru çıxardır. Və bu nə deməkdir? Azərbaycan əvvəllər də müraciət edibdi. Təhlükəsizliyin təmin olunması ilə bağlı tədbirlərin görülməsində. Nə olacaq? Azərbaycan İran qarşısında şərti. Diplomatik missiyanın təhlükəsizliyini təminat verilməlidir. Verilməzsə, bu istiqamətdə fəaliyyət dayandırılacaq ola bilər. Aşağı diplomatik rangda orada hansısa bir kiçik bir missiya qalıb fəaliyyəti davam etdirsin. Bu bütövlükdə diplomatik münasibətlərin yaxud iqtisadi ticarət və s. əlaqələrin kəsilməsi demək deyil. Yəni bu tip əlaqələr iki dövlət arasında müharibə baş verəndə olur. Amma hələ ki biz o səviyyəyə gəlib çatmamışıq. Ehtimal eləyirəm ki, bu məsələyə İranın ali rəhbəri münasibət bildirməzsə, bu artıq Azərbaycan üçün çox xoşa gəlməz hadisə olar. Təbii ki, Azərbaycan tərəfindən üzr istəməlidir. Ziyan zərər çəkənə, şəhid ailəsinə təzminatla bağlı və üzr istəməklə bağlı öhdəliklər götürülməlidir. Amma bu İrandır. İran hakimiyyətdir. Ukraynada sərnişin təyyarəsi qəza oldu. Hələ də onlara heç nə eləmədilər. Söz verdilər, orada da qaldı. Nə dedilər, dedi, bilmirdik bu sərnişin təyyarəsidir. Elə bilirdik hərbi təyyarədir. Hələ əvvəl. Yəni o deməkdir ki, İran hakimiyyəti danışıqlar olacaq, səfir gəlib üzr istəyəcək. Görüntü, məsələn, bu gün polis rəisini işdən azad ediblər. Bu görüntüdür. Bəli, polis rəisinin işdən çıxması İranın artıq bu aksiyanı özün həyata keçirdiyinin etirafının görüntüləri. Birinci günahkar işdən. Bəli. Yəni əslində o məsul şəxs kimi bu da bir görüntü. Mən göstərmək istəyirəm. Yenə deyirəm, çox primitiv gedir prosesdə. Hiss-hissiv fikir verirsiniz. Yəni çox primitivdir attıqları, addım, bəyanatları. Bizim sağ qalan, o önünü, sinəsini o avtomatın altına verib zərərsizləşdirən, bizim o həm əməkdaşla danışılan söhbətdə polisin nümayəndəsinin o qədər adi yanaşması var idi ki. Yəni elə bil ki, heç bir çox küçə hansısa davasına yaxınlaşdıq kimi yaxınlaşmış. Yanaşma çox zəif idi. Əvvəl onu deyim ki, Sədrəddin bəy haqlı olaraq dedi ki, çünki ümumiyyətlə diplomatik münasibətlər bu müstəvidə və bu məcrada həmişə inkişaf edir. Problemlər yarana bilər. Sonra oturub müzakirə edib onu həll edə bilərsən. Zaman olub zaten. Amma bu harada baş verir? Bu nə zaman baş verir? İki sivil dövlət, eyni mərkəzdən idarə olunan dövlətlər, siyasi baxımdan müstəqil qərar verə bilən dövlətlərin arasında bu baş verə bilər. Azərbaycan müstəqil bir dövlətdir, müstəqil siyasət yürüdür və bütün dövlətlərlə də münasibətlərini həm öz milli maraqları üzərində qurur, həm də ki, digər dövlətlərin bəşəri haqlarını və insan haqlarını və maraqlarını qorumaq üzərində qurur. Amma İran dövləti görək belədirmi? Tehranda qurulan o hakimiyyət qətiyyən öz təməl prinsiplərindən, əsas prinsiplərindən ki, onun kökündə anti-türk təfəkkür dayanır. O təfəkkürdən geri çəkilməyəcək. Bugün hətta biz hansısa bir danışığa da gedə bilərik, müəyyən qədər, belə deyim ki, normallaşmalar da ola bilər. Amma nəzərə alın ki, qafanda
gəlib Azərbaycanın haqlı olaraq söylədi. Tarixi torpağıdır və o torpağın biz kiməsə pay verməyimizlə bağlı, bağışlamağımızla bağlı, Allah eləməsin, daha hansısa bir məsələ ilə bir tarixi fakt da yoxdur ortada. O bizim torpaqdır. Bugün də bizim torpaqdır. Orada gedib səfirlik açmaqsa sonra... Bugünə qədər niyə getmirdin? Biz sonra, torpaq Azərbaycan işqaldan azad edib, torpaqlarını gəlib öz yerinə çatandı, sən düşmüsən ələyə sonra hələ hədəliyirsən ki, Təbrizdə erməni konsulluğu yenə gəlib açacaq, sonra hədəliyirsən ki, bəs Təbrizlə İrəvanın qardaşlığının elan olunacaq və s. Yəni, bunlar hamısı onu göstərir ki, onların təfəkküründə olan anti-türk o sistemi heç bir zaman, heç bir vəçlə pozulmadı. Bu şah və pozulmayacaqdır. Şah dönəmində də baxmayaraq ki, əmmamə yox idi, tac var idi, eyni təfəkkür var idi. Sadəcə olaraq sistem dəyişdi, o tacı götürdü, bu əmmaməsini qoydu. Eyni təfəkkür həyata keçdi. Biz keçən dəfə də bir görüşüm danışanda eyni vəziyyətdir. İstər şah dönəmi olsun, istər yanaşma Azərbaycanlıdır. Yanaşma eynidir. Milli hökumət olmalıdır, milli ideya olmalıdır. Əlbəttə. Baxın, bizim milli hökumətimiz necə dağıldı? Pişəvərinin qurduğu milli hökumət var idi. Azərbaycan dili, Azərbaycan mədəniyyəti, Azərbaycansılıq təfəkkürü təbliğ olunurdu. Xalq doğrudan da o bir il müddətində bir Azərbaycanlı milli kimliyi sayəsində həqiqətən xoşbəxt yaşadı. O gündə, o gün yaranan musiqilər, Sədrəddin bəy, bugün də biz dinləyirik, eşidirik. O günkü yazılan o hekayələr, ana dili, vətən dili və s. kitabları bugün də oxuyub fərqlə yayırıq, təbliğ edirik. Bilirsiniz, o necə dağıdıldı? Bizim bütün fədailərimiz edam edilərək, insanın başını kəsib şah ordusunun qabağına tullanaraq. Terror, silahlı baskın, qətliam, zorakılıq, təcavüz, işğal. Eyni işğalda Qarabağda başlayır. Bunların nizamnaməsində eyni... elə belə, əsasnaməsində yazılan bir strukturdur bu. Yanaşmaları budur, hə? Yanaşmaları İran insana qarşı münasibətləri belədir. İran konstitusiyası açıq şəkildə yazır ki, İran konstitusiyası öz hüququ mənbəyini Qurandan, Peyğəmbərin hədislərindən və Həzrət Əlinin çıxışları toplumu olan Nəhcül Bəlağədən götürür. Və İran konstitusiyasında bu söz azadlığı, mətbuat azadlığı, diplomatların hüquqlarının qorunması və s. bu tip dünyəvi nə şey var? Hamısı var. Bir problem, məsələn, o, hakimiyyət bölgüsündə problem var. Zaman keçib, amma dəyişikliklər olmuyor və s. İran hakimiyyəti bu öz qəzünün qəbul elədiyi anayasanın müddəalarını həyata keçirmir. Milli haqlarla və s. məsələlərlə bağlı. İran hakimiyyəti deməli, özünü İslam adlandırması, İslam rejimi adlandırmasına baxmayaraq, deməli, Qurana qarşı çıxır. Deməli, Peyğəmbərin hədisinə qarşı çıxır. Deməli, Nəhcül Bəlağaya qarşı çıxır. Deməli, nəyə qarşı çıxır? İslam dininə qarşı çıxır. Məsələn, tutaq, ərəblərin dinindən, ərəb dilində gəlib da bu dil bizə. Ərəblərin dinindən dünyaya ağalıq etmək istəyir. Amma ərəblərin milli haqqını tapdıyır. Ərəbə öz dilində məktəb açmağa, öz dilində uşağına ad qoymağa icazə vermir. Bəli. Azərbaycan türkünün torpağında öz fəaliyyətini davam etdirir. Azərbaycan türkünü eyni şəkildə, eyni məsələlərlə asimiliyası edir. Öz dilində məktəb yox, öz dilində, ana dilində uşaq ad qoya bilməz. Ən böyük terror bu deyil mi? Və İran, yəni, İran nədir? İran təkcə cismani terrorla məşğul deyil. İran həm də mənəvi terrorla məşğuldur, mədəni terrorla məşğuldur, İran həm də ekoloji terrorla məşğuldur. Nə inir? Urmiya gölünün qurumasına göz yumur. Bir tümən belə Urmiya gölünün qurumasının qarşının alınması ilə bağlı pul xərcləməyib. Sənəd üzərində, müxtəlif hökumət toplantılarında milyonlarla pulun ayrıldığı ilə bağlı bəyanatlar verilib, amma heç bir məsələ yoxdur. İndi də hansı məsələni atıblar ortalığa, Arazdan ora bir kanal çəksinlər. Halbuki siz bilirsiniz ki, Xəzərdən Kirmana su çəkmək. Su çəkmək, bəli. Yəni, İran nədir? Kəngər körfəzindən ora su çəkmək istəyir. Amma İranda, məsələn, Tehranda keçən payızda o qədər yağış yağdı ki, az qala Tehranı su aparacaqdı. Yaxşı, bu yağıntının bol olduğu dövrdə niyə barajlar qurulub o suları saxlamırlar? İndi də Təbriz kanalizasiyasını Urmi gölünə aparırlar. Ki, güya onun qarşısını bu şəkildə almağa çalışırlar. Bu da terrordur. Yəni, İran sadaladığımız kimi həm cismani terrorla, yəni fiziki terrorla məşğuldur. İran həm maddi mədəni terrorla, mənəvi terrorla məşğuldur. Bəli. İran həm də ekoloji terrorla məşğuldur. Ona görə ermənilərin, Ruben Vardanyan kimlərin Azərbaycan ərazisində törətdiyi ekoterroru
İran hakimiyyəti göz yumur və onu başqa donda müdafiə eləyir. Terror prosesinin iştirakçılarından biri özüdür. İran dünyada, baxın, deyir dostuna dediyim sən kimsən. İranın müdafiə etdiyi kimdir? İranın müdafiə etdiyi Taliban'dır. Əvvəllər Taliban hakimiyyətə gələndə Əfqanistanda İran konsulluğun darmadağın dağıtdı və konsulluğun işçilərini də deyəsən tutmuşdu səhv eləmirəmsə, sonra bıraxdılar və s. Amma bu dəfə Taliban hakimiyyətə gələndə İranın həmən o şəhərdəki konsulu Talibanın nümayəndəsi ilə görüşdü və perspektiv ərzaq və s. məsələlərinin İrandan Əfqanistana getməsi ilə bağlı razılaşmaya gəldilər. Güney Azərbaycan Türkü davamlı surətdə bəyan eləyir. Taliban, IŞİD, Əl-Qayda bərabərdir İran rejimi. Yəni, dünyada biraz qədimə getsək, Həsən Əs-Sabbah da bərabərdir Tehran rejimi. Bu rejim təpədən dırnağa qədər terror üzərində qurulubdur. Bu rejim üçün İslam yoxdur. Niyə? Çünki Fars mərkəzli, İran mərkəzli Fars düşüncə sisteminin düşməni Ərəbdir. Niyə Ərəbdir? Çünki Ərəblər Sasani hökmranı, İmperiyasını, mən bir dəfə də bu məsələni demişəm, Sasani imperiyasının süqutunu həyata keçirdiblər. Ona görə Ərəblər Farsların milli düşmənidir. Çox özür istəyirəm, mən bir məsələni də mütləq toxunum. O da bu ki, İran dövlətinin dövlət olaraq, yəni Tehran rejiminin dövlət olaraq həyata keçirdiyi terrorlar təhcə İranın xaricini əhatə eləmir. Baxın, doktor Məhəmməd Təğiz Öhtabi, o dönəmdə yüzlərlə aydını, ziyalını 98-ci il zəncirvari qətlilər. Terror etdilər, zəncirvari qətlilər. Evlərində götürüb aparıb həbsdə və özləri də dedilər ki, biz bu qətlilləri törətməsəydik, İranda olan o rejim dağılacaqdı. 1937-ci ildə burada baş verən represiyanı onlar orada həyata keçirilər. Davamlı olaraq hər 5 ildən 5 ilə, 10 ildən 10 ilə mani olurlar xalqlarının inkişafına, mani olurlar xalqlarının, ziyalılarının formalaşmasına. Bugün deyirsiniz ekoterror, Qaradağdan çıxan mis, qızıl, bizim mədənlərimiz var, onlar hara gedir? İsfahan. Bir dənə olsun, emal zavodu tikilmədi bəy, bir dənə olsun, bütün bizim yeraltı yerüstü sərvətlərimiz talandı, milli mədəni abdələrimiz söküldü, yer altından çıxan o xəzinələrimiz oğurlandı, xarici muzeylərə satıldı. Xalqımızın mədəniyyəti, mənəviyyatı, asimilasiya oldu, təhrif olundu, tariximiz təhrif olundu. Bugün də görürsünüz, yeganə qurduğumuz dövlətə qarşı bu qədər aqresiya göstərirlər. Hər halda, mən belə deyim ki, mən ümidim çox böyükdür. Məllim də söylədi, əslində bu onların çöküşünü göstərir. Çünki yenə deyirəm, diplomatik sahədə uğur qazanan heç bir dövlət terörə əl atmaz. Məsələ budur. Əvvəl belə deyildi. Məsələ budur. Terrorə əl atırsa, baxın, bugün İran dövlətinin xeyli məmurları artıq qaçmağa, istifa verməyə çalışırlar. Ölkədən qaçmağa çalışırlar. Pul götürüb qaçırlar. Niyə? Bilirlər ki, çox çəkməyəcək ki, bu terror dövləti çökəcək və onun əsl varisləri Azərbaycanlıların əlinə bir də keçəcəkdir. Ondadır ki, özlərinin də etiraf elədiyi kimi artıq xalq, bilirsiniz, xalqın intiqamı çox acı olur, çətin olur. Şah dönəmindən keçid, məndə bir zamanı var idi, prosesi var idi. Onda biz gördük nələr baş verdi. Orada din altında anlatdılar insanları. Amma əslində, bəncə o xalq üçün görməli idi onu ki, bu da var. Əvvəl məsələ idi də. Bunu yaşamalı idi. Baxın, nə idi? İranda cəmiyyət dedi ki, şah keçsin, kim gəlir gəlsin. Bəli. Və hesablandığı xaricdəki kim gəlsin, fikirləşdirlər ki, İranı birləşdirici amil ümmətçilik ola bilər. Və ümmətçilik kimi də Xomeyni gətirdilər. Çünki Xomeyni artıq hazır idi. Halbuki şəriət mədarı var idi. Şəriət mədarını gətirmədilər ona görə ki, pamparsizm şəriət mədarının hakimiyyətə gəlməsinə problem yaradırdı. Şəriət mədarını istər güney, istər güzey Azərbaycanda hamısı lider kimi tanıyırdı. Məsələn, mənim yadımdadır ki, o vaxt bu tayda müştəyid kimi təqlid edirdilər şəriət mədarı. Həm də sekular bir təfəkkür var idi. Bəli, amma şəriət mədarı ilə Xomeyni arasında olan ziddiyyət şəriət mədarı xəttinin məhv olmasına və ölümünə və s. səbəb oldu. Ölkədən qaçdılar, getdilər və s. Onunla bağlı həm də milli məsələ sıradan çıxdı. Təkcə Azərbaycan Türkünün milli məsələsi deyil, başqa millətlərin də milli məsələsi sıradan çıxdı. Bugün bu hadisə onu bir də göstərir ki, İran hakimiyyəti daxilində ziddiyyətlər var.
Bəli, bir qədər öncə də vurğulamışdan danışanda məsələ var. Hemen, bəli, Sepah'la daxil çox ciddi problem yaşayır. Çünki niyə İranda islahat baş tutmur? İranda islahat ona görə baş tutmur ki, mülayim xətt, yəni bu mühafizə islahatçılarla mühafizəkarlar sərt xətt tərəfdarı arasında inqilabdan bu günə qədər başlayan ziddiyyət davam edir. Və o ziddiyyət özünü bu gün də göstərdi. Nədir? Rəhim Hüseyni cəfəng bir bəyanatla hadisəni örtbasdır etmək istəyir. Deməli, rejimin daxilində bir qrup var ki, bunu törətsinlər və bu məsələyə bu şəkildə don geyindirsinlər. Digər isə hadisəyə qarşı çıxır və Rəhim Hüseynini və Hüseyn Rəhimini vəzifədən götürür. Deməli, İran daxilində ziddiyyətlər artır. Ziddiyyətlər artdıqca rejimin çökməsi sürətlənir. Bu ziddiyyət heç şübhəsiz yaxın 5 aya, 10 aya İnqilab keşikçiləri qvardiyasının, yəni ölkənin əsas güc strukturu olan Sipahın daxilinə keçəcək. Sipahın daxilində adi sıravi hərbçilərə yox, Sipahın rəhbər strukturlarına keçəcək. Bilirsiniz, son bir neçə ayda Sipahda neçə-neçə yüksək rütbəli vəzifəli dəyişirlər. Məsələn, İran hüquq mühafizə orqanları qoşunlarının, komandanının bir ay öncə dəyişilməsi, bu artıq Xomeyninin güc strukturuna yeni baxışıdır. Ola bilər Müştəba bunu həyata keçirdir. Xomeyninin oğlu. Amma ola bilsin, onun üçün yeni qüvvələr hazırlayırlar, yeni kabinet formalaşdırırlar və s. Amma bu hadisə onu göstərir ki, İran hakimiyyət daxilində ziddiyyətlər var və bu ziddiyyətlər İran hakimiyyətinin qəbri olacaq. İnşallah. Mən sizə təşəkkür edirəm hər iki qonağa gəldiyinizə görə. Və qeyd etdiyimiz kimi bizim ümidlərimiz böyükdür və biz inşallah güclü Azərbaycanın və güclü Sözsün. Azərbaycan xalqının hər zaman qalib görüntüsünün, mənzərəsinin şahidi olacaq. Hörmətli tamaşaçılar, biz bugün İranda olan səfirliyimizə, diplomatik korpusa terror aktından danışdıq. Bir daha vurğulamaq istəyirəm ki, Allah şəhidimizə rəhmət eləsin, yaralanan əməkdaşlara can sağlığı arzu edirik. Bizim düşmənlərimiz hər zaman bəlli olub, amma dost pərdəsi arxasında özünü dost kimi göstərərək düşmənə dəstək olanlar da bugün maskalarını cırdılar. Ağaların dığa sevgisi artıq daha gözəl görünməyə başlayır. Biz hər zaman güclü olacağıq. Hər zaman güclü Azərbaycan naminə. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.